Ağrılarım çıxıb canımdan. Yüz yol yelləmisən beşiyimi sən. Laylanı yuxuma qarışdırmısan. Gecələr çəkmisən keşiyimi sən. Məni öz dilində danışdırmısan. Məni qollarınla bağrına sıxıb vuranda vurmusan ana əlində. Sənin şirin dilin yadından çıxıb məni dindirmisən körpə dilində. Əsla qoymamısan məni gözündən. Sən layla deyəndə mən nə demişəm? Bu geniş dünyaya gəldiyim gündən gördüyüm hər şeyə ingə demişəm. Duyub gözlərinin dərinliyini mən qulaq asmışam sənə hər zaman. Hiss edib dilinin şirinliyini öz uşaq dilimi yadırğamışam. Öz doğma dilini gətirib yada, dünyada nə qədər insan olubdur. Bu dillər nə qədər çətin olsa da, ana öyrədəndə asan olubdur. Thank you.